Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində APAK yaşayış kompleksində. Ümumi sahəsi 80 kvadratdır. 3 otağa düzəlmə bir mənzildir. Çox münasib bir qiymətə çıxıb satışa. 15 mərtəbəli binanın 11-ci mərtəbəsindəyik. Foyedəyik və belə bir foyesi var. Burada sanitar qovşaqdır. Kombi sistemi var, quraşdırılıbdır. Çox münasib bir qiymətə çıxıb satışa. Videonun sonunda izləyin, qiyməti deyəcəm. Belə mənzillər satışı demək olar ki, dəyərindən bu ev 10.000, 12.000 manat ucuz qiymətə satılır. Burada belə bir mətbəxi var. APAK yaşayış kompleksindədir. Burada belə bir qonaq otağı var. Güzel bir mənzildir. Buradan balkona çıxışı var. Belə bir balkonu var. Kombi sistemi quraşdırılıbdır. Burada belə bir yataq otağı var. Bölünmə otaq buradır. İki otaqdan üç otağa düzəlib. Burada isə bir başqa yataq otağı düzəldiblər. Buradan da balkona çıxışı var. Bu evin qiyməti 57.000 manatdır. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.